Şəhid övladları, ata kəlməsinə bir ömür həsrət qalmış şəhid əmanətləri, 44 günlük haqq savaşının ən məsum körpələri. Siz artıq ildən ilə keçirilən doğum günlərinizdə deyil, şəhid övladı olduğunuz gün böyüdünüz. Şəhidimiz Adilin oğlu Əbülfəzin əsgəri görüb atasına oxşatması qədər ağırdı bu dərd. Onun üzündə görün necə sevinç yaranır, amma bizlər üçün bu səhnə çox ağrılı. Çox kədərli səhnədir. Vasiyyət atı deyil. Qeyd edək ki, Azərbaycan ordusunun baş leytenantı olan Adil İbrahimli 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Murovdağ döyüşlərində həmçinin Cəbrayılın, Füzulinin, Xocavəndin və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Adil İbrahimli noyabrın 7-sində Şuşa döyüşləri zamanı şəhid olub, 2-ci Fəxri Xiyabanda dəfn olunub.